Onu geçmek isterdi ki, Azərbaycan Respublikası tərəfindən də dünyada vaksinlerle əlaqədar olan məsələlər diqqətlə araşdırılır və dünyada hansı şirkətlər tərəfindən, hansı dərəcədə bu mövzu ilə əlaqədar irəliləyişlərin əldə edilməsi mövzusu öyrənilir və burada vaksinlerin tətbiqinin hansı müddətdən başlayacağı, həmçinin də onun klinik nəticələri və yaxud da alt fəsadları kimi də mövzular vardır ki, bu məsələlər də gündəmdə saxlanılır, hətta xarici ekspertlərlə bu məsələdə məsləhətləşmələr aparılır və vaksinləri istehsal edən və müəyyən öncül nəticələr əldə etmiş şirkətlərlə də işgüzar əlaqələr saxlanılır və bu mövzu öyrənilir. Təbii ki, bildiyimiz kimi və Dünya Səhiyyə Təşkilatı tərəfindən də qeyd olunduğu kimi, vaksinlərlə əlaqədar çoxlu sayda araşdırmalar aparan şirkətlər vardır. Amma yektil nəticələrə gəlinməsi və tam özünü effektiv şəkildə doğrultmuş, müəyyən alt fəsadlara yol verməyən və bazarda hamı üçün məqbul olan vaksinlərin istifadəyə verilməsi kimi məsələlər diqqət mərkəzində saxlanılır ki və burada da ölkə ictimaiyyəti tərəfindən də bu mövzuya maraqlar var və ona görə də əlavə olaraq bu mövzuda da məlumatlarımız olduğu təqdirdə məlumatlar diqqətinizə çatdırılacaqdır.